Astara rayonu Şəhid Cəfərov Əli Bəyullah oğlunu "Ana, şəhid olmuşam, cənnətə yol salmışam" şuarları ilə son mənzilə yola saldı. Həmin dəfindən olan görüntüləri sizlərə təqdim edirik. Yol salmışam. Ana şehit olmuşam, cennete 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 yol salmışam. Ana şehit olmuşam. Düşmanlarımız var olsun, Azerbaycan var olsun. Düşmanlara ar olsun, Azerbaycan var olsun. Düşmanlara ar olsun, Azerbaycan var. La ilahe illallah. La ilahe illallah. Muhammedur Resulallah. La ilahe illallah. Ya Karabağ, ya Ölüm. La ilahe illallah. La ilahe illallah. Herkes kalbinde niyet etsin, namaz kılır ama hazır olan şehide vacib kurbeten ilallah. Esselam. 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 Allahu Ekber. Allahu Ekber. Beram kaya. Hayır aşırı. Oturun. Kıvan kitabı kanı gebilet kıvana yemmet kavalet kavalet. Kitabada rayon rehberi kimin her biri bize bu birliğe göre özlerin teşekkürümü bildirir. Emin olun, şehitlerimizin hiçbirinin kanı yerde kalmıyor, kalmayacak. Reşahidatlı ordumuz her birinin kisasını alır ve Silahlı Kuvvetlerin Ali Başkomandanı Cenab-ı İlham Aliyev'in rehberiyle bu vatan müharibasında bu 40 gün müddətində demək olar ki bizim işğal altında olan torpaqlarımızın böyük əksəriyyəti ordumuzun nəzarətinə keçib. Həmin işğaldan azad olunan torpaqlarda şanlı bayrağımız dalğalanır və inşallah qələbə yaxındadır. Bu yaxınlarda digər torpaqlarımız da Erməni tapdağından azad olunacaqdır. İnşallah. Və orada da şanlı bayrağımız dalğalanacaqdır. Mən Allahdan rəhmət diləyirəm bütün şəhidlərimizə və şanlı bayrağımızı təqdim edirəm şəhidimizin atasına. Başımı dik tut deyirəm. Bizim övladımız qəhrəmanlıq salnaməsi yazıbdır. Bu gündən Ali bütün Azərbaycan xalqının qəhrəman övladıdır. Başımız sağ olsun. Allah rəhmət eləsin. Qələbə bizimlədir, qələbə yaxındadır. Allah ordumuzu qorusun. Amin. Allah sizdən də razı olsun ki, bax, bu birliyi nümayiş elətdirirsiniz. Biz birlikdə güclüyük və bu birlik naminə qələbə bizimlə olur. Allah rahmet eylesin.